Dərslərin həftədə 3-4 və ya 5 dəfə keçirilməsi şəhərlərdən yox, məktəblər və siniflərdəki şagird sıxlığından, həmçinin parta sayından, sinif otağının genişliyindən asılı olacaq. Big Az'ın verdiyi xəbərə görə bunu Təhsil Naziri Emin Əmrullayev deyib. O bildirib ki, bağçaların fevralın 15-inə dək açılmasına ümidlidir. Amma bu da yoluxma sayından asılı olacaq. Nazir fevralın 1-dən repetitorluq fəaliyyəti üzrə tədrisin bərpasının nəzərdə tutulduğunu deyib.